Sosial şəbəkələrdə yayılan videoda Şirvan şəhərində yaşayan Əmanət adlı nənənin və nəvənin şəraitsiz soyuq evdə yaşadığının videosunu gördük. Gördüklərimiz bizi dəhşətə gətirdi. Ailənin yaşadığı ünvanı araşdırıb o ünvana yollandıq. Kanal 13 olaraq hər zaman yardıma ehtiyacı olan şəxslərin yanında olmağı, onların səsini aidiyyatı yerlərə çatdırmaqla öz dəstəyimizi göstərməyə çalışdıq. Bilmirik nə qədər yardım edə bildik, ancaq yaşam mücadiləsi verən nənə ilə həkim olmaq istəyən nəvənin səsini siz dəyərli izləyicilərimizə çatdıra bildik və ümid edirik ki, izləyicilərimiz də, aidiyyatı qurumlar da bu anaya öz dəstəyini verəcək. Axı bizlər yardımsevər xalqıq. Doğrudan da Əmanət ananın yaşadığı ev çox bərbad vəziyyətdə olduğunu gördük. Əmanət ana üzünü xeyirsevər insanlara tutaraq onlardan kömək istəyir. Daha ətraflı video sujetdə. Xoş gördük əziz izləyicilər. Biz hal-hazırda sosial şəbəkələrdə bir vətəndaşı görmüşdük, Əmanət ananı. Orada vəziyyətinin həqiqətən də çox çətin vəziyyətdə olduğu qeyd olunmuşdu və biz hal-hazırda həmin evə gəlmişik, tapmışıq evi və çalışırıq ki, biz də öz imkan daxilimizdə bu məsələni ictimailəşdirək, Azərbaycan xeyirsevər insanları və lazımi yerlər bu vətəndaşa kömək etsin. Bax, gördüyünüz ana bu evdə yaşayır. Yəni, odunla evi qızdırır aldığımız məlumata görə və hal-hazırda ilə daha ətraflı ilə ananın öz dilindən eşidək ki, vəziyyət necə yaşayır. Baxın. Mənim yaşadığım yer başı odun. Xoş gəlmişsən. Çox sağ olun. Buradayım. Gizlinim də yoxdur, qurban olaram ki. Mən bu ortaqda yaşayıram. 17 ildir bu həftəyə. Aha. Bu ortaqdayım, başı odunərəm sən. İmkanım yoxdur. Üzr istəyirəm, başsız qadınam, oğlum yoxdur, köməklik eləsin. 130 manat pensiya alıram. Ona da gücüm çatmır. Ürəyim əməliyyat olduğuna görə yenidə təkrarən əməliyyat olmuşam. Yəni ancaq aldığımı güclə, çörəklə reseptə verirəm, yenə dərmana verirəm. Bu şəraitdə yaşayıram, odunla idarə edirəm. Qaza borcum olduğuna görə aça bilmirəm, gücüm yoxdur. Şəraitim budur, yatacağım oradayı, bala bax. Padalıq qura bilmirəm, pencərə eləyə bilmirəm. Yoxdur gücüm, imkan daxilində əm. Gücü çatarsa Allah kömək yüz olsun, xeyirsevər insanlar, Allah əllərindən tutsun, dayaqlarımda durdursun, əl tutanların Allah əlindən tutsun. Nə köməklik eləyə bilərlərsə, köməklik eləsinlər. Ana, neçə ildir ki bu vəziyyətdə yaşayırsınız? 17 ildir. 17 ildir? Bu şəraitdə, bu vəziyyətdə yaşayıram. Yalanım da yoxdur. Yalandan sizə deyim ki, belədir, filandır. Niyə yalan danışıram? Çünki yalana ayaq qoysan, getmir. Mənim özümdən də əlavə qonum qonşumdan maraqlana bilərsiniz. Olur bağlarda, bağçalarda gedirəm, şum-şumlayıram. Hal-hazırda, bax, qonşumun ikisini də şum-şumlamışam. 20 manatdan hərəsindən çörək pul gətmişəm. Onda ancaq elə una, yağı, qəndə, şora belə idarə edirəm. Yoxdur, valla. Olur bizi yay gözləyirəm ki, yorğan döşək kim sırtdıracaqsa gedib sırıyıram. Bütün Şirvan əhli dəməyə tanıyırlar ki, çağırırlar. Gedirəm binaların qabağında, xalça palaz yuyuram, yorğan döşəyi sırıyıram. Çox sağ olsunlar. Qonum qonşu kimdə iş olursa çağırırlar. Özüm deyirəm, xahiş edirəm ki, iş olanda çəkinməyim. Üzüm daramaqdır, baxşumlamaqdır, odun daşımaqdır. Nə iş varsa deyim, mən eləyim. Yəni, çörəyim ondan çıxır. Az yaşlı zad var mı evdə? Var. Neçə yaşı var? O ortaqdadır. 9 yaşında nəvəmi saxlayıram. Belə dolanışıq. Və tamamilə zəifdir, güclə idarə edirəm. Çox sağ olsun, kim tanıyır, bilənlər imkan daxilində əyninə başına gətirirlər, köməklik edirlər. Olmayanda tək təsadüf edir. Mən 130 manatına ona necə paltar alım, necə ayaqqabı alım, çatdıra bilmirəm. İmkan yoxdur, başa dönüm. Dəftərin ruçkasını birini alanda birini ala bilmirəm. Son istəyim birincisi insanlara Allahdan can sağlığı. İkincisi də ki, kimin nəyə gücü çatır, Allah əlindən tutsun. Hər kim nə eləyirsə halallıqla. Çox sağ ol. Ürəklə, nə əl tutursa ürəklə əl tutsuna, köməklik eləsin. O tərəfdə iki gözlü bir otaq eləmişəm. Heç olmasa onun üstünü düzəldim. Valla, oğlumsa, balamsa. O şəraitimi gördüm. Allaha and olsun, külək oradan basır, pencərə yoxdur, taxtalarla tutmuşam, düzəlmişəm. Çöldən də baxa bilərsiniz. Heç olmasa o iki dənə otağın üstünü düzəldim. Gələn qışı o körpə qız uşağıdır, yazığım gəlir, soğuğlayır, sancılayır. Bu isti otaqda onu saxlayım, böyüdüm. Gələcəyin həkimi olmaq istəyir, oxumaq istəyir. Deyir, mən oxuyacam, akşorka olacam, sestri olacam. Mən mama, nənə, həkim olmaq istəyirəm. O da körpədir də, o da başqa uşaqlar kimi isti yer istəyir. Şəraitim yoxdur, imkanım yoxdur. İmkan daxilində nə köməklik eləyə bilərsə, Allah min dəfə əvəzin versin.